Selam aleyküm. Selam Kur'an Hanım. Necesiniz Zehra Bey? Şükür Allah'a Kur'an Hanım. Elə belə geldim salamlaşmağa. Küsmüşdüz Necə? mənlə. Valla Küsmüştüm mən sizi aranızda. həmişə sevirəm Kur'an Hanım. Yani küsmüşdüz geldim elə belə salam mələk elədim. Geceniz xeyrə qalsın. Ya gel oynayaq da. Gelmişsən oyun oynayaq da. Yo valla Bizdə qonağı küsmüşdüz qapıdan məndən. Mən qovmazlar. heç nəyim. Mən Mən Xuraman xanım. küsmüşdüm, pis küs. Özdə pis küsmüşdüm. Mən sənə nə dedim? Mən dedim mən Xuraman xanımı sevirəm. Belə də vurdum. Pis elədim dedim ay Xuraman Ya xanım. ya ya. Ay. Ay mənim ürəyim. Mən nətər neyim? Gecə Ya indi dözüm sənin mənimlə mən. danışmağa. Ya o söz birincisi heç kişiyə yaraşacaq sözdür. Yani Birincisi. sevirəm ben o İkincisi, barədə sən deyirəm mənim Kuraman kardeşim xanım. deyilsən. Yox, elə şeyi deməzlər. Sən özün Ay başını Kuraman xanım elə çəkmişdir. şey İndi dedim sən neyin haqqın edim ki nədir? mən Qulaq as sən yetimsizdə. mənə. Əfi bir dəqiqə qulaq as mənə. Mən sənin tayın deyiləm qaqa. Sən kişisən, mən Mən qadınam. sizi sevirəm Birincisi, sən ona mənə özünə görə. hörmət eləyər. Yox, sən Mən size yaxşı böyük eləyirsən. Sən hürmətim mənim var Kur'an hakkı. sənə Mən bir size anne kimi hemşe sevirəm böyük yaxşı. hürmətim olup Kur'an hanım Çox and sağ ola ol. Allah'a Çox mənim sağ ol. hemşe Teşekkür size böyük ederim. Ben de hürmətim sənə olup. karşı Yani hörmətsizlik sen eləməmişəm. Külük Bak, ben de hanımdı. sənə karşı Mən hiçbir hörmətsizlik bir şey ki Kur'an etməmişəm. hanım Dediğin mən bir şey ki size göre xaricdakilerle dalaşmışam. Size göre xaricdakilerle üzbəüz olmuşam. Yani kelle Yo, kelleye lazım değil. gelmişem. Çok sağ ol. Allah köməyin olsun. Allah hakkı sensen Rozadı, Pervin Abiyevadı. Yani konkret mənim qədrimi bilmədi. Andola Allah həqiqətən Pervin Abiyeva mənim kimi oğlana dəyər vermədi. Allah şahiddir. Ondan sonra ta kimdir? Yani var da çoxusu var. Qabil oradan ağzına gələn danışır. Mən də sizə görə oradan ürək sözlərimi buradan çatdırıram ki, bizim yani necə deyim, Azərbaycan yani biri məsələn siz müğənnilərə yani ilişmə da yani konkret bizim müğənnilərə heç Sən kim baş üstünde necədir? değil ilişə xaricdə. Hər özü üçün danışır da indi xalqın Yani gözündə məni siz kimi zaten siz gözü oğlan tapa tərəzidir. bilməzsiniz Kuraman xanım and ola. Xalqın Yani gözü tərəzidir. Xalq da bilir ki sizi kim kimdir, kim nədir. seven Karaca kız hoş Sağ ol, geldin. teşekkür ederim. Sizi seven sizi yani xidmət göstərən sizin yanınızda dayanan size Teşekkür necə deyim ederim. Çok sağ ol. tərəf keşlik eləyən, hakkına Çok danışan, sağ ol. həmişə mən olmuşam. And ola Allah. Yani Çok sağ ol, Xuraman çok xanım, sağ ol. mən o kadar size Ben bir yaxın dərsiyə olmuşam söyləyim də ki. sənə. İnşallah ki Allah da mükafatı verər, əfi. Belə gördüm də, keçən səfər gördüm ki dəstək də olublar sənə, evi də düzəltdirirsən. Allah köməyin olsun. Zaten özün O ya, çox Renka var şükür. olasan ay Renka. Renka var olasan. Belə. Var ol Renka. Renka ne Gəl olar? oynayaq dostlar. Bir dən de Gəl oynayaq. atta Renka ne olar? Əfi, Ürəyim dəstəkçilər sən. bizdən çoxdur dostlar. 11K'ya qədər var. Dəstəkçisi gəldi deyə tez oyun attı. Ay sən Əfi, o qədər çox bilmiş adamsan, maşallah, Dokuz maşallah. tane winim var Ama mən xoşuna burada. insanlar ki, insan Renka ay, çox qəşəng. xoşuma. Renka sen ürəyim sən Renka. Renka Gaşa Hə, ya dostlar, zaten bir oyun oynayacağıq. Mən şu başım ağrıyor, üstünüzə sağ olun. Yəqin ki oyundan çıxacağım. Çünkü Ay danışdınız Kuraman siz. Hanım. Çox oturdum elə belə. Kuraman Hanım and ola Gəlin. Allah o boylar olsa mən sevmədi Kuraman Hanım. Mən kim oğlanı beğenmedi ay kişi. Gördü ki üstünde birbirimi xaricdakilerden qırıram. Hörmətsizlik elədim əri. Kur'an hakkı Kuraman xanım. Mən heç nə demirəm ki, mən Roza Zərgəriyə haqqımı halal eləməyəcəm. Bab bu ölsün. Yani neçə vaxt süründürdü məni. Mən ona haqqımı halal eləməyəcəm. And ol Allah'a eləməyəcəm. Çünkü başta da ne kadar sürünmək olar Renka. Allah sen var eləsin ay Renka. Mən ne kadar sürünüm. İlan kimi sürünüm. Ne kadar sürünüm ben sen danacak. Başta da naza Üzülmə, koymuşsan üzülmə. özü. Bizim pulumuz yoktu bilmirəm, sevə bilmirəm. Sevgim yoktu diye sevə bilmirəm. Bilmirəm nədir.
Ben darıxma Roza xanım, sən tutacaq mı? And ol Allah, səni Pavarotda da olsa tutacağım. Allah haqqı. İboy bir Pavarotda səni bir gün tutacağım. Maşın bu görsəm ki, hansısa svetoforda saxlamısan, and ol Allah'a çımıb qaçıb minəcəm maşın bu. Sən axranların yox, senin iblisin de gəlsə Roza Zərgəri. Sən mənim...